Biz hazırda Nyu Yorkda yerləşən Solomon Guggenheim Muzeyindəyik və Vasilni Kandinskiyin rəsminə baxırıq. Qeyd edim ki, bu rəsm 28 nömrəli İmprovizasiyanın ikinci versiyasıdır. Gördüyünüz kimi, əsərin başlıq hissəsi diqqət çəkir. Belə ki, bu rəsmdə bəstəkəranın istifadə etdiyi bir not növü təmsil olunmuşdur. Adətən incəsənət tarixində biz müqəddəs kitablar, tarix və mifologiya haqqında yaxud da hər hansı bir ərazinin mənzərlərini əks etdirən rəsmlərlə qarşılaşırıq. Ancaq bütün bunlardan fərqli olaraq, hazırda biz bir növ musiqi kompozisiyasının adı olan İmprovizasiya adlı rəsm haqqında danışırıq. Bu nöqtədə isə belə bir sual yaranır: Kandinski niyəçün bu üsluba müraciət etmişdir? Çox güman ki, bu sualın cavabı onun bəstələri ilə əlaqəlidir. Ancaq yenə də bu məsələ İnci kitabına və ya xod zamanda rəssamın şəxsi xatirlərinə əsaslanır. Bu əsərdə o, aydın bir şəkildə rəssamlığı musiqi ilə əlaqələndirməyə çalışır. O, musiqi kimi rəsmdə yarada biləcəyini göstərir və ən maraqlısı Türkçe, konkret bir formada heçsəni təmsil etmədən insanlara düşüncələrini qarqədə biləcəyini ifadə edir. Sinesteziya kimi ifadə edirən fikir Kandinskaya çox maraqlandırırdı. Hansı ki, bu rəngləri eşitmək və musiqini görə bilmək ideyasını əsaslanırdı və bir növ hisslərin kəsişməsinin ola biləcəyini göstərirdi. Bəlkə də o həqiqətən də bu məsələyə diqqət çəkmək istəyirdi. Ona da qeyd edim ki, Kandinskaya 20-ci əsrin əvvəlləri üçün yeni növ olan atonal musiqi yaratmaq mərhələsində ənənəvi qərb harmoniyalarına fərqli olaraq yeni başlanğıclara imza atdı. Arnold Schönbergdən çox təsirlənmişdir. Rəsimdə atonal və eyni zamanda qarışıq bir üslubu görmək elə də çətindir. Bununla yanaşı bu rəsmi səslərin sərt diskordant qarışığı, xaos, təhlükəli və həmçinin paradax bir an kimi səsləndirmək olar. Rəsimdə parlaq rəngin və həmin rəngin üzə çıxdığı bir növ dumanlı atmosferin olduğunu görürük. Bir-birini kə çarpazlaşan və sanki fəzada hərəkət edən silahları xatırladan qara diaqonal xətlər böyük bir ustalıqla təsvir edilmişdir. Əsərində bu bənzətmə tam olaraq müharibə ilə bağlı olması da bura harbənin izlərini görmək mümkündür. Belə ki, 1912-ci ildə I Dünya müharibəsinin başlamasına 2 il qalmışdı və bununla yanaşı 20-ci əsrin əvvəllərində Rusiya tarixi siyasi xaosun içində boğulurdu. Biz sanki burada mücərrədliyin arasındayıq. Ancaq onu da qeyd etdim ki, həqiqətən də rəsmi ilk dəfə baxdığımızda o tamamilə mücərrəd görünür. Yəni bu əsərdə real dünyanı dərk etmək bir qədər çətindir. Ancaq eyni zamanda onu tamamilə mücərrəd bir rəsm kimi də ifadə edə bilmərik. Bəlkə də bizim təbiət dünyasının bəzi elementlərini tanımaq üçün zamana ehtiyacımız var. Kandinski bir məsələ haqqında xüsusi ilə narahat idi. Onun fikrincə, əgər biz hər şeyi aydın bir şəkildə dərk etsək, zehnimiz şərh etmə qabiliyyətimizi ələ keçirəcək və nəticədə biz xalis rəng və formaya qarşıdakı vermək kimi emosional bacarığımızı itirəcəyik. Rəsmin sağ hissəsinin üst tərəfində sanki üzərində binalar olan bir dağ, tüstü boruları və ya təpə üzərindəki isə və ideal şəhər hesab edən səmavi quç təsvir edilmişdir. Kanteskı incə kitabına aid təsvirlərdən təsirlənmişdir və bu səbəbdən də əsər olduqca müasir bir rəsm kimi görünsə də, o xristiyan heykəllərini təmsil edən qədim bir ənənəyə söykənir. Nəticə itibari ilə döyüş səhnələrinin və döyüşən qüvvələrin olması normal bir haldır. Əsrində sənət tarixçiləri bu rəsmləri bir növ apokaliptis və eyni zamanda dünya günahlarının təmizlənməsi kimi anların təsviri olaraq ifadə etmişdir. Rəsmin aşağı hissəsinin sol tərəfində böyük bir daşqının Həmçinin Allahın Nuf və ailəsi istisna olmaqla, insanlığın yer üzündə sildiyi haqqda təsvirlər yaranmışdır. Elə həmin dalğana üzərindən döyüş toplarının alovlandığını görürük. Buradakı atmosfer effekti demək olar ki, döyüş meydanındakı tüstü kimi ifadə edir. Sənət tarixçiləri bəzən atların yalları və boyunqufsuzləri haqqında mənəb keçidlər bildirirlər. Və bu da bir faktor ki, Kandinski bütün karyerası boyu at ideyası barəsində dərinlənmişdir. Bir sıra fərqli şeylərin simvollaşdırılması, üst üstə düşən mənalar, qiyamətin dörd altasına istinad edilməsi və bütün bunlarla yanaşı qurtuş ideyası bir növ utopiyaya əsaslanırdı. Russ inqilabı ilə deyil, həm də 1-ci dünya müharibəsi ilə məh부 olmaq üzrə olan köhnə dünyanın təmizlənməsi fikrində burada yer alırdı. Kandinski həmin dövrdə bu məsələ ilə bağlı ən azından vizual sahədə kömək edə biləcəyinə əmin idi. 20-ci əsrin əvvəllərində Bir çox rəssamlar bu dövrdə meydana gələcək yeni sivilizasiyada mühüm rol oynayacağını düşünürdülər. Bu əsərdə rənglər tamamilə yeni bir şəkildə istifadə edilmişdir və onlar təqlid və ya təsvir etmək məqsədi daşımırdı. Bundan əlavə, ritm və stakato hiss yaratmaq məqsədi ilə sətdə mücərrəd şəkildə hərəkət edən xətlər təsvir edilmişdir. Eyni zamanda, rəsmdə yer alan musiqi də tamamilə yeni idi.